taxta yağan püçlü yağışlar nəticəsində ortaya çıxan mənzərə bir çox müzakirəli məsələləri gündəmə gətirib. Yağıntılar nəticəsində fəsadlarla üzləşən Bakının bu vəziyyətə düşməsinin səbəbləri saymaqla bitmir. Təyağıda çoxlarının adı hallansa da, ən çox diqqət Bakı şəhər icra hakimiyyətinin üzərindədir. Telegraf Kompravda azayistina dən məlumat verir ki, Meriyanın fəaliyyəti ilə bağlı müzakirələrdə Tapaytaxtın sabit meri Hacivalı Abutalbovun dövründən bəri 17 ildir çöküntü işlərinə baxan nəzarət təftiş şöbə İsmayılın müdirizi Zülfəli İsmayilov yenidən gündəmə gəlib. Fəaliyyətə başladığı illərdən bu günə qədər Bakı sakinlərinin ev yıxan, ev dağdan, adamların evini başının üstündən kimi tanıdıqları buldozərləqəbli Zülfəli İsmayilovun da yağıntılar vaxtı baş qaldıran problemlərdə məsuliyyət daşıdığı bildirilir. İsmayilovun adına axtarışa verdikdə onun fəaliyyəti haqqında ölkə mediasında müsbət fikir əvras gəlmək mümkün deyil. Bətbuatda yayılan xəbərlərdə onun söküntü işlərindəki məharəti nəticəsində milyonlar qazandığı deyilir. İxtirlaqmaq yerinə düşür ki Bakıda 2010-cu illərin əvvəllərində basın adlanan Füzuri küçəsində də 2014-cü illərin sonlarında Sovetski adlanan ərazidə də qalmaqallı söküntü işləri Zülfəli İsmayilov rəhbərliyi və, və nəzarəti ilə aparılıb. Coğu uzaq getməyək. İsmayilov 2022-ci ildə Xətai rayonunda Yusif Səfərov və Əfiyyətdin Cəlilov küçələrinin kəsişməsində yerləşən çoxmərtəbəli binanın söküntüsü zamanı nərə çəkərək sakinlərin evin başlarını uçurmuş evi xan məmur görüntüsü ilə də gündəmə gəlmişdi. Bu əksər söküntü işlərini məhkəmə qərarı olmadan apardığı üçün hüquqşünaslar da dəfələrlə açıqlamalarında deyiblər ki, buna yol verən şəxsə Cinayət Məcəlləsinin 186-cı Əmlaki qəsdən məhv etmə və zədələmə maddəsinə görə 7 ildən 10 ilədək azadlıqdan məhrum etməklə cəzalandırıla bilərlər. Beləliklə icra başçıları dəyişsə də öz postunu qorumağı bacaran zülfəli İsmayilovun aparılan yoxlamalar nəticəsində dəfələrlə həbs ediləcəyi ilə bağlı xəbərlər paylaşılsa da o yaxasını qurtarmağı bacarıb. Bir müddət öncə Bakı şəhər icra hakimiyyətinin başçısı Eldar Əzim zəbət mer kimi qəbul etməməsi, mer olmaq zerdasına düşməsi haqqında yaylan xəbərlərlə də gündəmə gələn İsmayilov zaman-zaman özü barəsində sifarişli yazılar dərç etdirərək əməllərini pərdələməyə çalışıb. Bəzilərə məcburi köçkünlərə, kimsəslərə əl tutması haqqında bəy tərifi yazla, təəssüf ki, Zülfəli müəllimin buldozeri qədər itə ola bilməyib. Zülfəli müəllimin fəaliyyət tarixçəsindən də görünür ki, onun tikməklə ərasi olmadığı üçün paytaxtımızda aparılan tikinti işlərinin ən ki təftiş heç nəzareti ala bilməyib. Nəticədə isə göydən yağış Şəhər kimi şəhərdə Titanik kafefti yaranıb